Selam dostlar, hepinizi hoş gördük bugünkü dersimizde. Bugün dersimizde biz ofis programlarının indirilmesi barada dersimize bakacağız. Demek dersimizde ofis programlarının aşağıda linkini koymuşam. Hemen linkten ilk növbədə bunu indirəsiniz, bu papkanı. Papka indirildikten sonra belə bir yer açılacaq. Buradan Office 16 eksi açdıqdan sonra işe salırıq. Ve bu hissedə karşımıza bir pəncərə açılır. Həmin bu pəncərədə ofisin hansı proqramlarını yükləmək istəyirsinizsə, həmin proqramlar karşınıza çıxır. 86 veya 64. 64 aşağı sürümü olmadığına görə eğer kompüterinizin RAM'ı 4'dan aşağıdırsa yükləməyiniz məsləhət deyil. Çünkü kompüter xarab ola bilər. Buradan Word, Excel, Access, istəsəz Publisher, OneDrive for Business, InfoPass, Skype for Business, OneNote, Outlook, PowerPoint, Project Visio. Bunları vurduqdan sonra Install Office deyirsiniz. Mən daha hazırda olduğuna görə mənimləmirəm. Install Office dedikdən sonra proqramlar özü avtomatik olaraq yükləməyə başlayır. Və yükləndikdən sonra bütün hər yerdən çıxış verirsiniz. Çıxdıqdan sonra yenə qayıdıb giririk həmən ki bu papkaya. Burada kimisi Auto Light var. Bura girdikdən sonra bizdə Word'u, PowerPoint, yəni ümumiyyətlə ofis proqramlarını aktivasiya eləməkdən ötəri olan bir proqramdır ki bu. Yəni həmin proqramları aktivasiya eləyirik. Burada ikinci hissəyə girdiyimizdə baxın, kimisi auto.exe. Bura girdiyimizdə qarşımızda belə bir pəncərə açılır yenə. Həmin pəncərədə aktivasiya ofis var. Aktivasiya ofis deyirik və burada da aktivasiyanın olmasına diqqət etiririk və aktivasiya ofisi burada sıxdığımızda başlayır, aşağıda başlayacaq ofisi aktivasiya eləməyə. Performing yazıldı və getdikcə aktivasiya yüklənməyə başlayır. Yüklənəcək, axırda belə completed yazılacaq. Ancaq completed bir dəfə deyil, bir neçə dəfə yazıldığı üçün dayanmayın, yəni tez çıxmayın. Tam axıra çatsın ondan sonra. Bizdə axıra çatdı deyəsən. Yükləndi, aktivasiya olundu və artıq çıxırıq buradan. Bunu da siləyik, burada artıq burada ehtiyac yoxdur. Və ofisin hər hansı bir proqramına girdiyinizdə məsələn, Word-ü açdıq. Həmin bu proqramlar sizdə burada aşağı hissədə yüklənmiş olacaq. Word-ü açdıq və gördüyünüz kimi hazırdır. Orada sizdə bir neçə etap olacaq. Yəni, istəsəniz syncing eləyə bilərsiniz. Yəni, Word-ün və yaxud da Excel-in ümumiyyətlə ofisin proqramlarına sign-in edib, yəni daxil ola bilərsiniz. Buradan, yəni mən də Tunar Abzəl yazdım gördüyünüz kimi. Ancaq bu Outlook hesabı ilə daxil olduğu üçün özünüzə əlavədən bir Outlook hesabı da açmalı ola bilərsiniz. Və terimləri qəbul et deyə bir pəncərə açılacaq. Oradan da accept vurduğunuzda qəbul olacaq. Və Word-ünüz, Excel-iniz, ofis proqramlarınız hazırdır. Bu kadar.